həftəki qız toyunun ən maraqlı məqamında vaxt tapıb qonşuluqda olan bəy evinə də boylandıq. Dedilər ki, bu hələ hazırlıqdır. Əsas məsələlər sabah olacaq. Biz də ərinmədik, qız toyunu yola verər verməz üz tutduq oğlan evinə. Səhəri də elə burada açdıq. Görünür, səhəri burada açan ancaq biz deyilik. Salam əziz tamaşaçılarımız, Ənənə Boğçası efirdədir. Ənənə Boğçası Aksafanın Saloğlu qəsəbəsindədir. Ötən buraxılışımızda biz bu qəsəbənin qız toyunu çəkib vermişdik. Elə həmin qız toyun bugün də oğlan toyudur. Səhər açılan kimi bəy evinə gəldik. Adınız nədir, nənə? Niyar. Nə? Niyar, Niyar. Niyar nənə? Belə qara Fatmanın başıdır Niyar. Adətən ki, qızın başmağı pəncərənin ağzına qoyulur. Oğlan evinə gəlib bunu götürməlilər mütləq ki, gəlinin ayağı ana evindən yığışsın. Hazırda biz onların həyətindəyik. Mağar bax belə qurulur. Uşaqlar əylənir. Uşaqlar, mən də sizlə yelləniyim. Qəşəy hava var. Nə var o təpədə? Nə var ki o təpədə? Meşəlik, təpədə meşəlik var. Qəşəy doğrular gəlir. Xeyir işlərə gələk evə. Kimdir bəyin atası, kimdir bəyin anası at? Anasını tanıyırız. Necəsiz? Təşəkkür edirəm. Xoş gəlirsiniz. Sağ olun. Nə iş görürsünüz burada? Hələ təzə-təzə başlayırıq işlərimizə yavaş-yavaş. Heyvanlar kəsilir. Hələ iki dənə kəsilir. İki dənə qoyun kəsilib artıq. Dərsi soyulur. Xanımlar da burada iş görürlər. Bunun içində nə var? Kim qıfırlayıb ki? Sən axtarıyla, gəldin ha? Artıq kəsmişsiz ətləri. Bu nədir? Mal ətidir. Neçə dənə mal var burada? 2 dənə. 2 dənə olmaz, çox olar. 2 dənə. Hə, 4 yerə böləndə 8, hə. Neçə kiloluqdur? 250 kilo. Bunlar nə vaxt kəsdiniz? İndi 1-2 saat bundan. 1-2 saat bundan qabaq, hə. Siz də qız evi kimi eləyəcəksiniz də? 2 dənə dana, 2 dənə də quzu. 4 dənə. Yox. Mən 5 dənə kəsəcəm quzu, beni səhər qızım. Siz bəyin atasısınız? Həmsiyəm, bax, bəyin atasısınız. Siz neçə dənə kəsəcəksiniz? 5 dənə. 5 dənə, ikisini kəsmirsiniz? İndi ikisini kəsəcəm, beni də səhər qız gələni kəsəcəm. Nə tərsiz? Çox sağ olun. Yaxşı olasın. Sağ olun. Yaxşı sənətin var. Cəmatın əli pulla oynayanda sənin əlin ətlə oynayır. Uşaq vaxtından belə işlə məşğulsan, yoxsa? Öyrəlim, özüm biləndən. Bir-birinizi danışdırmırsınız deyəsən. Bir-birlərinin ətlərinə şərik olublar. Hələ bir gəlib danışdırsınlar da. Onun qrupasıdır sizlə? O, mən də yenizə qrupadanım. Allah mübarək eləsin, böyle gözlər aydın olsun. Allah sübalər üçün olsun. Belə toy... Yalnız sübalərə qismət olsun. Sağ olun, siz də xoş gəlmişsiniz. Həməşə xeyir işlərdə iştirak edəsiniz. Onu toyda xaş eləyəcəksiniz? Yox, bizdə ümumiyyətcə erkəkdən xaş olmur. Yalnız mal ətində xaş olur. Bunu tullayacaqsınız? Yox, indi tullamayacaq, kiməsə yağı ki verir. Xaş eləmirlər də, siz də qoyunun 20 malınkından xaş eləyir. Qız toyuna gəldiniz də? Bəli, oran qulluqçular idik. Köməkçiləri yəni? Qız qonşumuzdur. Qonşuyu kömək... Hə, oğlan öyün adamı da orada idi. İndi də gəlmişik, oğlan öyünün salat üçün hazırlayırıq. Yaxşı eləyirsiniz. Çox sağ olun. Bu kökdən nə edəcəksiniz? Kökündən salat hazırlayırıq. Paytaxt salatı? Üstəlişin salatı hazırlayırıq, hə. Mən... Büyük bacıyam, o ikinci bacı, bu da üçüncü bacı, toy eləyəm. Bəyimizin anasının bacısısınız siz. Bə qulluqçu nə idi deyirdiniz? Deyir xalası, bəyim. Bəyim, büyük xalası mənəm.
İkinci xalası, üçüncü xalası. O da mamasıdır. Mamasının qızıdır. Nə yaxşı qonşu var. Kök soymağa gəlin. Sağ olun. Ayaqlarınız ağrımasın. Xoş gəlirsiniz elimizə, günümüzə. Heç nə soruşmuram ki, xala nə verir. Da bu boyda iş görəndən sonra xala heç nə verməsə də olar. Nəmərinizə görə mi? Yox, bəyin. Çox sağ olun, yaxşı. Siz bəyimizin bibisisiniz. Böyük bibisi. Adınız nədir? Güllü. Güllü bibi. Güllü bibi. Sabah nə verəsiniz bəyə? Adama deyərlər, bəlkə heç nə verməyəcəklər. Niyə camaatı pərt eləyirsən? Dilim, dilim olasan, dilim. Sakit dayanmırsan da. Belə mehribançılıq, nə bilim, oğullu qızdı. Bu qapı dolsun nəvinə, nəticə ilə. Amin inşallah. Amin. Bibi necə baldızlıq olub sizə? Onlar mənim yanımdan keçə bilmə atam. Onlar mənim yanımdan keçə bilmək. Mən gələndə bunlar yox idi, heç nə eləyə bilməyiblər. Və yox, gəlsinlər eləsinlər. Hə, yox, gələ bilməzlər, yox. Evdə nə, gəlin cezləri artıq gəlir. Gedin, çəkin. Gəldim bibi sorağına, gəlin gəlin ocağına, gəldim bibi sorağına. Bu bağ uzun görsələr, yoxsa almışsınız, amma düzgün deyil. Almışam. Bəs özünüz əkib becərmirsiniz? Bəs onda bu kənd nə işlə məşğuldur? Heç nə eləcə oturub yiyib içib yatırıq. Nə yiyirsiniz? Hardan gətirirsiniz bəs pulu? Əgər kənd camaatı da əkib becərməyi bazardan hazır alırsa, daha şəhərlə kəndin nə fərqi oldu? Deməli, vəziyyət yaxşıdır ki, kənd camaatı özünə əziyyət vermək istəmir. Bəs xanımlar təsərrüfatla, nə bilim, göy göyərti, kartof, soğan, meyvə. Əkənlər var da. İndi gəlin, bizim qapında göy də var, hər şey, bağımız, bağçamız, hər şeyimiz var. Heyvan da saxlamırsınız? Heyvan saxlayırıq. Hə, heyvan dayılıqla məşğuldur. Hə, əkinçiliklə yox, heyvan dayılıqla məşğuldur. Xanımlar kimdir? Xanımlar qonşumuzdur. O, o bəyin bibisidir. Mən bəyin bibisiyəm. Siz neçənci bibisisiniz? Mən... Bəyin neçə bibisi var? Bir, dört. Dört bibisi var. Hmm. O da xalasıdır. Bu da xalasıdır. Bu da bir xalasıdır. Onda neçə xalası var? Neçə bacı olmuşuz? Beş. Beş bacı olmuşuz, maşallah. Adları nədir o beş bacının? Məleykə, Nailə. Məleykə, Nailə. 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 Allah xoşbaxt eləsin, yaryanlardan olsun. Siz də xoş gəlmişsiniz. Həmişə xeyir işlərdə iştirak edəsiniz. Sağ olun, çox. Sizin adınız nədir? Müşkünaz. Müşkünaz. O biri bacının adı nədir? Nailə, Məlikə. Onlar dedik. Xədicə. Biri qaldı. O rəhmətə gedir. Biri qaldı. Fəalə, Nailə, Məlikə, Müşkünaz. Bəyin anası Fəalə xanım. İndi siz burada nə iş görürsünüz? Bax, soyum təmizləmişsiniz. Yuyacaqsınız, doğrayacaqsınız. Doğulmayı üçün inşallah. Baxım şəkillərə, baxa bilərəm. Baxın. Bu qız toyunun şəkilləridir. Qız toyunun şəkilləridir. O gözəl xanımdır. O mənim canımdır. Bu tərəfləri qəşək sazlı sözlü olurlar. Belə hər kəlməsi bir bayatı, hər kəlməsi bir şeyi. Doğrudan da mən eşitmədim. Yox, onu biz deyə bilmirik, onu qocalar deyirdi. Aqsaqqallarımız. Bu kəndin var aqsaqqalı, aqbirçəyi. Yox, deyilə canlar qalır. Aqbirçəyi. Siz də bilmirsiniz. Biz də bilmirik. Gəlin, onu belə eləyək. Gəlin, o bayasını qoyaq qırağa, sözləri qoyaq qırağa. Adətlərdən danışaq. Qız toyunda bir adət görmədim. Gördüm, bir, iki dənə. Nə tər adət deyirsən, deyil görüm. Yemək, bütün toylarda nə tər var, elə yeməkləri pişir. Yeməyi qoyaq bir qırağa. Yeməyi qoyaq, oynamağı da qoyaq bir qırağa, bəzənməyi də qoyaq bir qırağa. O adətlərdən. Özümü sevdirib, kəməndə salmışam. Sabahda toy günü, bizim toy günü. Sabah gedəcək, maşınlar bəzənir, gedir, gəlinin alınca. Bəzənməyi qoyaq qırağa. Gəlin, bax, obri böyük baxmışsınız da bizim verişimizə. Hər dəfə təkrar eləyirəm, hər dəfə də hamı baxanda görür ki, filan bölgənin filan adəti var, filan bölgənin filan adəti var. Siz də görürsünüz ki... Bir də gəlini qız öyündən çıxardılır, çıranın başına dolurlar, atası qızın çıranın başına dolur, çıxardırıq oradan. Gətiririk evimizə. Pilləkəni çıxdıqca hər pilləkənə bir nəlvəki qoyuruq. Gəlin qırır, çıxar yuxarı, əyağının altında qurban kəsilir, onu qanı bəylə gəlinin alnına çəkilir, sonra gəlini çıxardırıq evə. Evdə oturmur. Deyir, nə mərmi versin, qaynənəm mən də oturum. Nəyi var varından bir verir, sonra
gəlin oturur. Sonra bir oğlan uşağı qoyuruq qucağına. Qız yengəsi də qoyur onun nəmərini. Yox, oğlan qoyurlar bizdə. Bax, siz qadınlar niyə ayrı təşkil edirsiniz bu mövzuda? Oğlandır, bizdə oğlandır. Qızdır, yalan deyə bilmərəm, mən elə görmürəm. Tapılmaz behiştə, belə bir mələkdən. Tapılmaz behiştə, aladır daş gözü. Ay tək gözəl özü. Siz qabaqdan gəlmişdi eləmişsiniz, üstlərinə belə sərmişsiniz ki, sabah cəmaat gələndə palçıq, toz torpaq olmasın. Allah yetər ki, oğlumu, gəlinimi, evlatlarımın hamısını xoşbəxt eləsin. Amin inşallah. Bütün hamının evladı ilə bir yerdə. Sizdə adət gördük qız toyunda süt bula əvəzinə anaya üzüyü verir. Belə sonra, başqa pul verilmir? Yox, başqa pul verilmir. Yəni, əvvəlcədən olur, toydan əvvəl olur, hı-hı, adətlərimiz var. Nə olur toydan əvvəl adət? Nə olur, başlıq olur, nişanda. Başlıq parası verdiniz? Mən. Nə qədər verdiniz? Nə, verdik. Nə qədər? Nə? Olar. Belə. 20 min verdi. Yox, hər şey, harada da 20 min sağ ol sən. Sonra nə adət var toydan qabaq? Toydan qabaq nişana gedirsən, yəni oğlan öyü nişan xərcini çəkir. Haradasa 70% demək olar ki. Qalan da qız soyu tərəfdir. Belə. Elə bir dənə oğlunuz var, hə? Bir oğlum, bir qız. Qızı köçürmüsünüz. Oğul nəvəsi görərsiniz, qız nəvəsi görərsiniz. Bunlar gəlimizin yorğan döşəkləri də, Sən bəyimizi necə təbrik eləmək istəyirsən? Təbrik elə bəyimizi. Yaxşı. Təbrik edirəm. Elə bu, denən oğullu, qızlı olarsan. Xoşbəxt olarsan. Oğullu, qızlı olarsan. Kamil, xoşbəxt olarsan. Amin inşallah. Sənin üçün olsun. İnşallah. Sizin evdə köhnədən qədimə heç nə yoxdur? Qaynanadan qalan sandıq. Gələndən ayrılmışam, evin kiçiyi olmuşuq. O vaxt bizdə hərbi hissə var idi, orada evimiz var idi. Orada böyük... qaynana ilə yaşamamışam. Yox, heç yaşamamışam. Bir həftə, 10 gün belə qalmışam, biz ayrıqlar. Ayrı evimiz o. Değil mi? Yəni, evin böyük oğlu qalıb evdə. Biz ayrıqlar. Neçənci gəlmə olmuşsunuz? Axırıncı, beşinci. Beşinci. Deməli, 5 qardaş olublar. Bacılar olub? 2 bacı, 5 qardaş. Necə sana bəy? Yaxşı, çox yaxşı. Bəyinizin adı nəyə? Kamil. Kamil, neçə yaşın var? 23. 23. İndi mən maraqlıdır, qonşusuz Tünzaliyyənə. Necə oldu bəs bir-birinizi bəyəndi? Qardaşlığımın toyunda oldu. Sağdışımın toyunda. Sən sağdışımın toyunda? Orada. Ondan qabaq da fikrim vardı, burası deməmişdim özümə. Orada açıldı. Toyda dedin ona, necə dedin? Daha doğrusu qardaşlığımın anasına dedim, o dedi, özüm demədim. Təzəbə yüzünə etdi gözəl toy. Bir dəfə getiriz, bir dəfə də verirlər. Bəs mənə qız evi dedi ki, 6 dəfə gəldilər, getdilər bizə. Onlar yalan deyir, bircə dəfə getmişik. Həm bircə dəfə getdik, gedən kimi də verdilər. Belə bizdə belədir da. Qabaqcadan da. Qabaqca, məsələn, gedib deyən olur. Soruşursan, xəbər öyrənirsən, amma elçi kimi bir dəfə də gedirlər, 5 dəfə də gedirlər. Onda sən birinci dəfə gedəndə xəbəri kimlə göndərdin? Elə özüm getdim, qapıdan anasından danışdım. Hı. Dedim, yəni məsləhət isə mən sizə gələrəm. Hı. Yəni fikrimiz budur. Anası nə dedi? Dedim, o aləmlə məsləhət edim, belə də pis deyil, mən heç nə deyə bilmərəm. Aqsaqqalım bilər, onun evdə qaynanası var. Yəni. Böyükləri var, qaynı var, baldızı var, dedi. Onların hamısına məsləhətləşdi. Məsləhətləşdi. Sonra neçə gündən sonra sizə xəbər göndərdi? Bir xəbər göndərmədim, daha doğrusu özüm maraqlandım, yenə də mən maraqlanmalıyam. Nə bilim, 1-2 gündən sonra belə yani, maraqlandım. Hə, yox, maraqlandım eləcə, bazım onların qonşusudur. Yəni, dedilər, fikirləri haradasa yaxşıdır, vardıq elçi getdik. Getdik? Yəni, gözləyirdilər ki, biz gəlirik, xəbər göndərmişdik ki, gəlirik. Yəni, bizi o 5 dəfə də qaytara bilərdi, qaytarmadı müəyyən səbəblərə görə. Yoldaşımla yaxşı münasibətlər olub. Yəni, sırf onun xətirinə görə qadın xaylasın, mən səni həyata boyu geri çevirmərəm. Yoldaşınız rəhmətə gedib, Allah rəhmət eləsin. Bələndəriniz gəlir. Beləcə sevdiniz bir-birinizi. Bəli. Qazanın içində də yumurta qaynayır. Mən də bayaq soruşuram ki, nə qaynadır butulka? Nə qədər yumurta var orada? Orada neçə dənə yumurta var?
60 tane yumurta var. Paytaxt salatı için de o yumurtalar. Menemi ay dede miriş. Ne böyle olan olursam maşallah. Ancak malında yoksa koyunun? Yok malında. Ancak malında. Ancak malında. Malın karaciğeri, avciğeri. Avciğeri, böreği, yüreği. Bes koyunçular ne inedir? Koyunçular hala durur sonra. Onları da katacaksın. Yok onlar ayrı pişecek. O malla pişmez. Bildim. Bu indi bu akşam için elenmirsin. Ha akşam yiyeceğim. Onu da bu akşam için. O da bu akşam. Bu şeydi, bu kartoşkaları neye vuracaksınız? Ne? Salata. Bes bunu çiğ vuracaksın salata. Yok yok şeker. Doğrayıp sonra pişirirsiniz siz. Ha. Ben bizde evde görmüştüm ki kartoşkanı kaynadılar. Sonra doğrayırlar. Siz işinizi asanlaştırmak için böyle elədir. Sağ olun. Bes ciğerim kartoğanı. Bizde kartof olmur ciğerim. El ele vereceğiz size. Ay sağ olun. Bizim verilişimizin baş sponsoru Azərçaydır. Mən Azərçaydan sizə bax belə çaylar gətirdim. Ki bu çaylardan qız evində verdi, qız dəmlədi, anası atası içdi. İndi bu gün də bu çaylardan dəmləyəcəksən, qaynanan baldız bəyin özü içəcək. Azərçay doğma çay. Çay, çay, çay. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı çay, çay, çay. Min bir dərdin dərmanı çay, çay, çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşitləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşitləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda güldə bağında. Azərçay həmçinin bir dəfəlik çaylar da təqdim edir. Belə ki, bu bir dəfəlik çaylarda həm buket çay, həm yaşıl çay, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çay, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış bir dəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsl çay sevərləri əvəz olunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Verilişimizin sponsoru isə Nativ Biskvit Fabrikidir. Nativ Biskvit Fabriki sizə peçeniyalar, kurabiyələr, vaflilər, şokoladlar göndərdi ki, bir neçə gün bax bu şirniyyatlardan yiyib bizi yad eləyərsiniz. Və sonda sizə bir fincan təqdim. Nati dünyanın ləzzəti. Ənənə boğçasının sponsoru Nati Biskvit Fabrikidir. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə peçeniya, qurabiyə və digər şirniyyat növləri istehsal olunur. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə vafli, qurabiyə, peçeniya çeşidləri və digər şirniyyat məhsulları istehsal olunur. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə yeyinti sənayesində yeni ad, yeni dad gətirdi. Nati Biskvit Fabriki yeni istehsal etdiyi çay üçün şirniyyatı ilə süfrələrinizi daha maraqlı edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Nati
Şirniyatı Bisküvit Fabriki çay süfrələrimizi daha dadlı, daha maraqlı etmək üçün xüsusi çay üçün şirniyatını da istehsal edir. Nati, dünyanın ləzzəti. Nati Bisküvit Fabriki fəaliyyətə başlaması ilə ölkəmizin iqtisadiyyatında yeyinti sənayesinin inkişafına öz tövbəsini verib. Əla növ xam mal seçimi, zövqlərə oxşayan qablaşdırması, münasib qiyməti və yüksək səviyyəli xidməti ilə müştəriləri razı salır. Şokolay, tıq-tıq xanım, şokoladlı vafli çeşitləri. Lay-lay vafli çeşitləri. Nati peçeni çeşitləri. Sovqat, qurabiyyə çeşitləri. Nati bisküvit fabrikində istehsalın bütün mərhələlərində buraxılan məhsulların keyfiyyətinə nəzarət olunur. Hər zaman müştərilərə yüksək keyfiyyətli xidmət təklif edən Nati bisküvit fabriki saatda 800 kg istehsal gücünə malikdir. İstehsal etdiyi məhsulları ilə daxili və xarici bazarda öz yerini tutub. Nati bisküvit fabrikin məhsullarını ölkəmizin bütün marketlərində əldə edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Ətlərin sayını görəndə adam elə fikirləşir ki, toyda ancaq ət yeyiləcək. Həyətdə iri buynuzlu, xırda buynuzlu heyvan qalmayıb deyəsən. Hər ayın başı öz işinə qarışıb, ortada boş gəzən bir uşaqlardır, bir də biz. Yemək salyanka istiyordu, dağıtı yemək. Salyankanı qadınlar pişirir, hə? Bunu siz pişirmişsiniz, bunu yoxsa almışsınız? Almışım. Kətdə heç kəs çörək pişirmir evdə? Yox. Pəmbər sizi. Görmüşük kəndə gedənsə yeyir. Görmüşük ki, kəndə gedənə təndiri qoysunlar, şaqbaşaq çörəyi orada yapsınlar, sonra pişirsinlər. Siz hər şeyi alırsınız. Bəs sizlə bizimlə fərqimiz oldu. Biz Bakıdan alaq, siz də burada kənddən alarsınız. Qurban olun, biz də şəhər. Biz gözümüzü sizə dikmişik. Siz kimə dikmişsiniz? Biz də şəhər yağırın alıyız. Qıda çapılğan qına, taxta da tirilgən. Ciyərin iyi bütün kəndi götürür. Elə hə. Açın mal bunu. Açın. Buyurun. Elə belə verəcəksiniz? Siz kartof vurmursunuz? Yox, kartof vurmursunuz. Burada ancaq qara ciyərdir, ürəkli böyrəkli, malın. Qoyun bətana. Qoyun pişirməmiş. Kimə çatacaq? Ciyərimizi yedik, suyumuzu içdik. Hamı dağılışdı işinin ardınca. Biz də mikrofonumuzu, kameramızı götürüb düşdük kəndin canına. Evdə qalıb, əl ayağa dolaşmayaq deyə. Saloğlu kəndində maraqlı bir bulaq var. Yanar bulaq deyirlər buna. Məhz gecə mənzərəsində bu bulağın yanar olduğu daha qəşəng görsənir, daha aydın görsənir. Səhər açılan kimi bəy evinə gəldik. Yağış yağıb, hamı mətəldir. Təsəvvür edin ki, qız toyunda o qədər qəşəy gözəl hava var idi, gün var idi. Bugünsə bəy toyunda dəhşətli dərəcədə yağış yağır. Səhərdən dayanmır. Amma yağışın toy evinə heç bir maneçiliyi yoxdur. Yəni, toy davam edir. Qonaqlar gəlib. Salam, salam, salam. Nətərsiniz? Sağ olun, çox sağ olun. Sağ olun. Yağış imkan vermir sizə deyək. Yağış biz saxtı, çox yanıb. Pis hava oldu da belə. Amma qonaqların əhval ruhiyyəsi yerindən. Şükür yaxşıdır, canın sağ olsun. Ya, yaxşıdır. Sabahınız xeyir. Sabahınız xeyir deyəndə artıq gün ortadır. Cəmat gəlib yeməyə. Necəsiz? Çox sağ olun, yaxşıyıq. Allah mübarək eləsin, oğlu qız olsunlar, yariyanlardan olsunlar. Deməli, açın qazanları, bağlı görək nə pişirmişsiniz? Bozartma. Taxtayla, taxtayla qarşıdırsınız, nə var ağlı? Deməli, 7 qazan, 7-sə bozartmadır. 7-sə bozartma. Salamlar, necəsiniz? Sağ olun, çox sağ olun. Həmişə toylara yemək pişirirsiniz. Hə, sağ olun, sağ olun. Nə pişirmirsiniz? Bax, bu bizim salyanka. Bilərik. Şirpi bilərik. Kələm dolması. Neçə kələm var? Dənə ilə saymadınız? Yox, dənə ilə saymıyırıq. Sayla verməyəcək. Yox, sayla verməyəcək. Kim nə qədər istəyir? Doldurmuş başqabı 4 adama 1 qoyur. Maşallah. Kim nə qədər istəyir?
dənə ilə yox, verilir. Bizdə dənə yox. Bu da dolmadı. Bu da dolmadı. İki qazan. İki qazan dolmadı. Bəs o bir qazan da plovdu. Aşın qarası var. Qarası var. Yuxarıda, yuxarıdadır. Yağış yağır deyim. Bizi təntidib ona görə. Hə, bu da dolmadı. Səni mən çox istəyirəm, Allah haqqı. As, mənim qızım anadaşdır, mənim qızımın adındandır. Vay Allah, gələcək o da sənin üçün təsənnən uzundur. Həməşə toylarda olun, həməşə belə yaxşı işlərdə. Sağ olun, dərdin qalayım. Gələn əyəkləriniz ağırmasın. Bizim bu Saloğlu kəndinə xoş gəlibsiniz, Aksafa rayonunun Saloğlu kəndinə. Bu mənim qaynım, hə, mənim qaynım oğludur. Salamlar, necəsiz? Nə var, nə yox, nənə? Sağ olun, dərdin alim. Xoşbaxt olun, dərdin. Allah belə nə murad deyib, ona çatsın. Gedən günü gedib, gələn günü o qurban olduqlarımın kölüyə üstündə olsun. Həməşə, həməşə, oğullu, qızdı. Bərək Allah alsın. Nə deyim, Özgə, acı günü olmasın. Burazına çatsın. Nə deyim, Özgə, nə cavabım var? Belə də ki, hər şey, canınızın sağlığı, Allah ömür versin. Xoşbəxt olsun, həməşə can sağlığından, gönül xoşluğundan, su səhrət açandan olsun. Belə öz dediyinin o, beyninə bassın, bu dediyi də bu beyninə bassın. Dolansınlar, acı günlər olmasın. Allah elə də olar. Hə, elə olsun. Adınız nədir, nənə? Niyar. Nə? Niyar, Niyar. Niyar nənə? Hə, belə qara Fatmanın başdı Niyar. Nə deməkdir ki o Niyar? Niyar adımı tutana. Niyar? Hə. Niyar, hə, Niyar, hə. Niyar. Mən Niyar. Qara Fatmanın başdı Niyar. Niyar. Hə. Nənə, neçə yaşınız var? Valla, 72 keçmişəm. 72 keçmişəm? Hə. Dəqiqi nə qədər? Yox, dəqiq yox, bilmirəm. Nə qədər nəvənəticə var, övladlarınız var? Payına şükür o qardaş dünü önəm birdir. Hə. Nə qədər uşağınız var? Mənim uşağım yoxdur belə bu. Bunların uşağı mənimdir. Hamısı. Ərə getməmişsiniz? Yox. Niyə bəs? Getməmişim dala. İstəyən olmadı, yoxsa özünüz bəyənmədiniz? Ölüm getmədim. Hə. Kimlər niyə bəyənmədiniz ki bəs? İndi nə bilim, bəyənmədim, getmədim. Böyəm mənim, getmədim. Acı gününüz olmasın. Xoşum çəkdi. Sonra peşman olmadı? Yox, baldırım qırıldı, gedə bilmədim. Mənim bu nəvəmin toyuna gələsiz gün olar. Hansı toyuna? Böyük toyuna. Sabahın səhər. Artıq bəyimiz giyinib hazırdır. Anası da buradadır. Sağ dışı, sol dışı və bacısı buradadır. Ana, o pullarını üç yığdınız cibizə. Gəlin, gəlin. Gəlin, oradan çıxandan buraya gəlinə qədər çəkələk gələcək onunla məri. Tapçıqasını gətirəcəklər gəlin. Kim gətirsə, birinci dəfə ona nəməri düşür. Gəlin orada təzəsi yoxsa köhnə? Təzə çəkələyini biz aldığımızdan, ya özününkündən birini qırmızı letlə bağlayıb göndərəcəklər, qaynənə nəməri verəcək. Gəlin gələcək, oturanda qaynənə nəmərini verəcək. Yəni, bu mənim büdcəmini bugün paylamaq üçün. Allah peşman eləməsin, hazırıq. Gedirik gəlimizi gətirmək, inşallah. Ya Allah deyib gedək. Lan evindən tez gəldik, çatdıq sizin evə. Necəsiz? Sağ olun, canınız sağ olsun, var olun. Yenə xoş gəlibsiniz. Qızımızın atasıdır. Bəli, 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 canınız sağ olsun, xoş gəlibsiniz. Var olun, var olun, canınız sağ olsun. İnşallah öbür uşaqlarınıza da gəlir. Var olun, var olun, canınız sağ olsun. Allah İnşallah canınız. Gələn vaxtı nəvə görür. Sağ olun, canınız sağ olsun, var olun. Necəsən gəlin? Çox sağ olun, siz necəsən? Yaxşı, həyəcanlısan? Biraz. Allah sənə xoşbəxt eləsin. Xoş günlər nəsib olsun sənə görmək. İnşallah yenə də görüşərik. Allah sənə gələn vaxtda bir övlad nəsib eləsin. Sağ olun, çox sağ olun. Biz də eşidək, sevinək. Çox sağ olun. Qəşə bəziblər sənə. Adətdən ki, qızın başmağı pəncərənin ağzına qoyulur. Oğlan evindən gəlib bunu götürmələr mütləq ki, gəlinin ayağı ana evindən yığışsın. Artıq qalsın ata evi, hər evində.
yarı göre ne kurban sürmeli gel. Ben ki yarı görmürem sürmeli gel. Yarı göre ne kurban sürmeli gel. Aslında bunu götürmeye lazımdı. Bu konçada var idi diye. Dedim birden benden kabak kimse bunları götürüp verer. Ona göre ikisini de götürdüm. Hiç kimse onu götürmüyorsun. Görürüm ki şamların birini bəyə verirlər, birini də sağ dışına verirlər. Niyə? Bizdə adət elədi yəqin. Şamı bəyinə sağ dışına. Bəyin yengəsi gəlinin başında parça kəsir. Parça kəsiləndən sonra gəlinə ətir vurulacaq və gələn qonaqlara ətir vurulur. Şüşəni sonda sındıracaqsınız. Heç yerdə görmədiyimiz adətləri Aksafada gördük. Şamın bəylə sağdışa verilməsi, ətir şüşəsinin sındırılması, qız evindəki simvolik oğurluğa qarşılıq dəmir çömçənin verilməsi, xına ilə pul yığılma, əminik ki, bu fərqli adətlərin hələ ardı gələcək. Al! Həmişə cavandır, həmişə xoşbaxtdır. Bütün cavanlara xoşbaxtlıq arz edirəm. Yaşınız çox olsun, yaşayın, sağlam yaşayın. Heç kimə möhtəc olmayın. Maraqlı adətdir bu. Mən öbür bölgələrimizdə görmüşəm. Var bizim. Görmüşəm ki, gəlinin ucuna pul qoyub dəsmalla bağlayırlar. Amma xına qoyub mən dəsmal bağlamaq, onu birinci dəfədir görürəm. Bax, hər rayonun, hər kəndin özünün bir madı. İndi o tərəflərdə də çırağı da hər ilər, düzdürmü? Varmı? Gəlin bura, hər yerdə çırağın başına gəlin. Ancaq burada bəz vaxtı közü qoruq, üstünə də yaxdırılırıq. Köz yağı cızılladı, onun başını hər eləyirik. Bin bərəkət, həməşədir. Bizdə, indi də çırağı eləyirik, lampadına, lampi ilə. Toy edim təmtəraqlı, olsun toyum maraqlı, bir toy edim. Bəy qardaşı kəmər alsam, bağlasın göz belinə. Axır gəldiz bir yerə, verdiz yenə ələ. Çırağınız yanır artıq, söyləsin dönə dönə. Anam bacım qız gəlin, əl əyalı düz gəlin. Yetdi oğul istərəm, bir cədənə qız gəlin. Anam bacım qız evində bir cütü qoymuşlar pəncərənin qabağına, bir cütü xonçalar içində götürdüm ki, başqa adam bunları götürməsin. Onda qaytarım bunlar. Öz ikisi paltarımın rəngi də uyğundur.
Mən də elə bu pulu gəlinə verəcəm. Elə sərin olur. Ya, gəlinin olsun. Doğrudan kim gətirir onu? Mən də verim gəlinə də pay verirəm. Deməli siz pul verdiniz. Hə. Bəziləri kızım deyir evim eşiyim, oğlum sənindir. Mənim evim də, eşiyim də, malım da, qaram da, canım da hamısı onundur. Hamısı ona qurban. Yəni pulu görməmişim. O başqa, bizdə yəni ya qızıl nəmər alırlar, hansısa çatışmaya qızıl olanda, ya da ki 50 manat pul verirsən, gəlin oturur, gəlin nəmər istəyir ki, birinci dəfə qaynanənin evində oturmur. Bir toy edim təmtəraqlı, olsun toyum maraqlı, bir toy edim təmtəraqlı. Müslümanlarımıza qismət olsun inşallah. Seçsem neyi bilsin? Eşkin şerbatını içsem neyi bilsin? Evlilik yoluna geçsem neyi bilsin? Vay hoşbaht terası yarın ol sizi. Vay hoşbaht terası yarın ol sizi. Anam bacım kız gelin. Eli ayağı kız gelin. Yetti oğul isterim bir benece kız gelin. Eşk olsun, koyunuz mübarek olsun. Kadınların gözleri aydın olsun. Allah bey biz geldiniz koşmak olasın. Sen bizim oylarımıza kısmet olsun. Oh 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 oh, kabansan, kabansan oyunda. Oh oh kimi, kabansan, kabansan oyunda. Oh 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 oh, kabansan, kabansan oyunda. Oh oh kimi, kabansan, kabansan oyunda. Saloğlu kəndində oğlan toyunda biz xanımlar ancaq belə pəncərədən izləyə bilərik. Kişi məclisi olduğu üçün ancaq kişilər, bəyən dostları, gələn qonaqlar əylənirlər. Geyimə görə modelyer Gülnarə Xəlilova özlərinin təşəkkürümü bildirirəm. Mən sizdən ayrılıram, növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik!